İsmailli rayonunda Qəbələ yolunun üst tərəfində 7 sotun içində belə gözəl bir həyətimiz satılır ki, həyətdə 150 kvadrat metr sahəsi olan obyekt, bu obyektin birinin bu tərəf olan çıxışı, həyət olan çıxışı, bura skladımız. Buradan gəlir obyektin arxa tərəfində belə ev kimi tikilibdir bu əl üzüyan. Burada otaqlar. Bura mətbəx kimi istifadə olunur. Həm obyektin mətbəxi kimi həm də əlavə mətbəxdə burada otaqlar var, onların mətbəxi kimi. Bura otağın biri. Bura otağımızın biri, qəşəy səhərində özdə. Yəni gələcəkdə alan adam istəsə buranı kirayə də verə bilər. Obyektdən əlavə yəni. Bura bir otağımız. Şimdi buradan içeriden geçirik obyekte. Bura tendirxana. Tendirxananın o tarafında orada qəssab dükanıdır. Bu isə mağazadır. Yəni marketli qapısı burada. Burada təndir çörəyin falan satıldığı yerdir şirniyyatlara. Beləncəsinə 150 kvadrat metr sahəsidir. Təbii ki, obyekt kimi sənəd də var. Bu arxa həyətə giriş. Bu obyektin arxa tərəfi görüntüsü. Bura həyət. Həyətdə bu dəmir və tikinti yeri var. Ora kimi də bərəmsinə. Həyətdəki evimiz. Yəni təzə tikilidir. Evin arxa tərəfi qəşəng ağaclıq, fındıq ağacları qəşəng sərindir. Evimiz 6 daş kürsüdür. Buradan indi qayıdırıq təzədən. Evin içinə giririk. Evimizin girişi və öndən görünüşü. Aşağı hissələr podvaldır, girişlər var hamısının. Bu da evimizin girişi. İçərdən də giriş bilənsinə pilləkənlərlə. Bura evin zalı. Bura bir yataq otağımız. Ev yəni nəzərə çatdırım ki, kombi sistemlidir. Burada ikinci yataq otağımız.
Bura üçüncü yatak otağımız. Yani iki yatak otağın arasındaki koridor ve burada bura hamam tuvaletimiz. İkisi bir yerde. Yani o vaxtı iki yanda ustalar biraz zayıf ustalar olup yine yani bir evi bu vəzi hamam tuvalet bu vəzifdə düşübdü. Yani evi yasın cümaha böyle daha. Yani evimiz super bir evdi. Buradan da koridordan da çıxırsınız. Yine zala. Zalda da böləncədə bir mətbəximiz. Bu mətbəxdə oturulacaq yer. Ara kəsmə böləncədə meybələ ara kəsilibdir. Belə. Tam super bir evdir. Almağa dəyər.